Aleykümselam ve rahmetullahi ve berekatuhu. Yok, bu faiz sayılmıyor. İnsan mesela burada hoca artık elhamdülillah Teala'nın bir lütfüdür. Yani eğer sen bu meselede kazandınsa bu Allah Teala'nın bir lütfüdür. Bir rahmetidir. Mesela sen manatı verirsen, doları evde saklıysan olabilsin ki kalksın. Ve kalkandan sonra da değişirsen yani bu icazeli bir şeydi. İcazeli bir şeydi. Hiçbir yani burada haramlık görünmüyor. Faiz de değil. Sadece onu el ele olmalı. Mesela diyor ki manatı verdin doları götürmelisin. Manatı verdin doları götürmelisin. El ele olmalı. Selamun rahmetullah. Yani kardeş, umumən 4 tane əzəmətli mələk var. Onların da ən əzəmətlisi Cəbrail aleyhisselamdır. Şək yoxdur. Bir qanadı üfüqü, yəni bürümüşdü, 600 qanadı var. Rəvayətlərə görə Lut qövmünü bir qanadı ilə, o şəhəri bir qanadı ilə, heyvanları ilə bərabər məhv edib. O qədər əzəmətli, böyük mələkdir. Və gəlir İsrafil və həmçinin İsrafil, Cəbrail, Mikail. Mikail kainata baxır, İsrafil inşallah sur üfürəcək. Cəbrail də peyğəmbərlərə vəhy gətirəndir. Bir də var ölüm mələyi. Allah Teala Quranda ölüm mələyi deyir. Əzrail deyən mələk yoxdur. Bir də qəbirdə sorğu-sual eləyən mələklər var. Nəkir. Bir də Münkər. Bu mələklər var, amma Azrail deyən bu düzdür. Türeski. Yəni bunu sən din kitablarında tapa bilərsən Azrail, amma bizə yəni səhih, düzgün, sağlam, yəni rəvayətlərlə dəlil gəlməyib ki, elə bir hədis və yaxud da ki ayə olsun ki, elə bir mələyin adı var. Yoxdur. Ümumən yoxdur. Can alan mələk də ölüm mələyidir və onun da köməkçiləri var. Aleykümselam ve rahmetullahi ve berekatuhu. Duada inşallah değil mi? Duada inşallah değil mi? Gelecekte olan şeylerde değilir. İnşallah sabah falan yere gideceğim. Çünkü Allah Teala'nın izni olmadan yani ağacdan yarpak düşme. Ama duada neye göre inşallah değil mi? Çünkü Allah Teala bize buyurmuştu ki menden bağışlanma dilim, ben bağışlayacağım. Ma dua edin, sizin duanızı kabul edeceğim. Onu duada yani gətiyyət olmalıdı ki Allah'ım beni bağışla. Allah'ım beni cennete sal. Allah'ım beni cehennemden kurtar. Yani burada duada gətiyyət lazım. Yani inşallah ama inşallah sözü gelecek meselelerde deyilir. İnşallah sözü gelecek meselelerde deyilir. Selamun ve rahmetullahi ve berekatuhu. Kardeş sual verir ki duha namazı ne vaxt girir ve navaha kimi vaxtı var ve onun fəziləti nədir? Birinci növbədə duha namazı gün çıxıb haradasa təxminən 5-10 dəqiqə, yəni əslində gün çıxıb gün çıxandan sonra hoca artıq duha namazının vaxtı girir. Yəni ki 2-3 dəqiqə, 5 dəqiqə gözlənilir. Təxminən ondan sonra namazı qılınır. Və ha vaxt, yəni əfsəl namazı qılmaq, yəni ki, əgər sən evdə və namaz qılıb evə gəlibsənsə, işə gedəcəksənsə, işdə imkanın olmayacaqsa, onda yəni qılıb çıxırsan. Amma işdə imkanın olacaq, məsələn, onda 10-11 arası qılırsan. Və yaxud da məsciddə oturubsan, gün çıxana qədər oturursansa ən əfsəl vaxtı o vaxtı qılmağındır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem məsciddə oturardı gün çıxana qədər. Sonra da 2 rəkat namaz qılardı. Bunun fəziləti böyükdür. Sadəcə evdə olduğun halda işdə qıla bilməyəcəksənsə, 7-də işə gedirsən gün çıxandan sonra evdə qılıb çıxırsan, əgər işdə imkanın olacaqsa 10-11 arası ən əfsəl vaxtdır. Və duha namazının vaxtı da günorta namazına, yəni 5-10 dəqiqə qalmışa kimi qıla bilərsən. Və fəziləti nədir? Fəziləti böyükdür. Yəni həqiqətən də birinci növbədə bu namazı ancaq yəni tövbə edənlər, Allaha qayıdanlar,
kalbinde iman olan insanlar koruyar. Yani imanı güçlü olan, tövbe eleyen, yani Allah'a dönen insanlar bu duanı koruyur, kılır. Ve hemçinin Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, insanın ümumen bedeninde 360 yani oynak var. Her bir oynağa da bir sedeke düşüyor. Her oynağa da bir sedeke düşür, vacipti yani o sedeke. Sedekeni sonra Peygamber açıklayır. Yani hatta la ilahe illallah, subhanallah, elhamdülillah. Bunlar hamısı sedeke sayılır. Bir insanın minine yük koymağın veya da kılığına kömek eylemağın ümumen bunlar hamısı sedeke sayılır. Sedeke vermağın, güzel söz demağın bunlar hamısı sedeke sayılır. Ve diyor ki onların hamısını ahate eleyen bir şey Peygamber sasın diyor. O da ki iki rekat duha namaz. İki rekat duha namazı kılsa insan 360 yani sedegeni artık ödemiş olur. O Allah-u Teala'nın senin bedeninde yarattığı o oynakların hakkıdır. Ona sen sedege vermelisin. Eğer insanın parmakları katlanmasa gün ne kadar eziyet çeker ve insanın ayakları, dizleri katlanmasa nice olur? İnsanın hayatı yani tamamıyla körlenir. Ona göre sedege verilmelidir. Onun da evezeleyen duha namazıdır. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Burada hiçbir yani problem yoktu. Sabunla çınmakta. Sadece olabilir ki insan ihrama girir. İhrama girdikten sonra yani etir vurması qadağandı. Ona göre olabilir ki ihramda insan mesela gelir Mekke'ye çınmak istiyor. Onda sabunla istifade eləmir. Çünkü onun terkibinde etir var. Ha, bu şekilde talimler getirir ki eller necə yulmalıdır. Ya torpaq mesela insan büyük bayrağa girip çıkandan sonra da sabuna da el değmir ve o yani problemi necə kaldırır torpaqla mesela torpaqla yuyur. Elhamdülillah ya iyi kalır ya da ki onun yani ansa bir şeyi kalır. Yani alimler böyle yol gösterirler. Yani çünkü çok sabunlarda yani etir olduğuna göre etir de ihrama giren adama olmaz. Ama ümumen ihramda olmayan adam yani şek yoktu ki yani ona hiçbir qadağan yoktu. Yani eksine temizlikti. Yani eksine Allah Teala yani güzeldi ve güzeli sevir. Allah Teala temizdi ve temizi sevir. Kardeş sual verir ki ilim deyilende ne başa düşülür? Bismillahirrahmanirrahim. Salatu ve selamu ala Resulillahi sallallahu aleyhi ve sellem. İlim diyende burada hansı ki Kur'an-ı Kerim'de Allah Teala ilim hakkında danışandaki ilmi tarifliyor ve ilim ehlini tarifliyor ve hemçinin Allah'ın ilçisi sallallahu aleyhi ve sellemin hadislerinde geçen ilim şeriat ilmi. Hansı ki o ilim sağa Allah'a tanıttırır. Allah'ın dinini tanıttırır. Cennet ve cehennemi tanıttırır. Bu ilim yani Allah Subhanahu ve Teala aparan ilim nezarı tutulur. Hansı ki Allah Teala öz mübarek kitabında buyurur ki hakikaten de Allah'tan alimler korkar. Hansı ki bilenlerle ve bilmeyenler eyni olabilir mi? Ve Allah Teala sizden iman getirenleri kaldırır ve hususen de ilim verilenlerin derecelerini kaldırır. Yani bunlar hamısı nəzərdə tutulan şəriət elmidir. Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisi var ki: "Mən sələkə tariqan yeltəmisu bihi ilmən səhəlallahu tariqan il cənnət." Kim yani ilim dalınca, ilim axtarmaq üçün, ilim dalınca yola çıxarsa, ilim öyrənmək üçün çıxarsa, Allah Teala ona cənnətə gedən yolu asanlaşdırır. Bu şəriət elmi nəzərdə tutulur. Amma başqa dünyavi elmlər hansı ki insan həkimlikdir, başqa-başqa. Bunlar hamısı ümumən dünyavi elmdir. Buna yani insan dünyanı kazanmak üçün niyet eləyərsə ona günah yoxdur. Ama insan yani müsəlmanlara xeyir verim, o elmi öyrənirəm və insanlara öyrədəcəm. O elmi öyrənirəm, müsəlmanlara xeyir olsun. Bundan önce artık niyete göre savab sayılır.
Amma şəriət elmində isə mütləq, yəni sənin elm öyrənmağın Allah üçün olmalıdır. Allahın razılığı qazanmaq olmalıdır. Yoxsa, yəni hətta Peyğəmbər s.ə.s. deyir ki, kim elmi insanlara göstərmək üçün, insanları ətrafına yığmaq üçün və alimlərlə alimlərin yanında öyünmək üçün, yəni başqalarının, hansı ki o başqa insanların yanında, yəni mübahisə etmək üçün elmi öyrənərsə, o adam yəni cənnətin iyi ona çatmaz. Bunlar hamısı mütləq şəriət elmində mütləq və mütləq niyyət olmalıdır. Burada qardaş sual verir ki, yəni la ilahə illallah şərtlərindən birisi. Elm deyəndə burada hansı ki o elm ümumiyyətlə şəriətdə iki qismə bölünür. Bir elm var ki, daruri məsələlərdir. Yəni Allah Teala'nın göydə olması, arşın üzərində olması və həmçinin Allah Teala'nın ümumən ad və sifətlərini necə gəlib, hansı şəkildə gəlib, hansı formada gəlib, o şəkildə qəbul eləməsi və həmçinin Allah Teala'nın rububiyyətini, uluhiyyətini və ad və sifətlərini, yəni tövhid elmi. Bunu hər bir müsəlman bilməli. Bir də elə də elm var ki, məsələn, onu ancaq alimlər bilir, elm əhli bilir. Yəni bu ikinci qisimdir. Bu o ləyləvan şərtlərindən daxildir. Yəni la ilahə illallah şərtlərindən hansı ki, yəni xüsusən də tövhid qisminə daxil. Rububiyyəti bilirsən, uluhiyyəti bilirsən, ad və sifətləri bilirsən rububiyyətdə və uluhiyyətdə və ad və sifətlərdə Allah subhanahu va taala şərik qoşmursan və Allah subhanahu va taalanın da arşın üzərində olduğunu etiqad edirsən. Yəni bu şəkildə. Hansı ki xüsusi tövhid, yəni elmə Allah subhanahu va taala bağlı olan elm. Hansı ki onsuz sənin tövhidin olmur və yaxud da ki olmur. Yəni kamil olmur və yaxud da ki olmur. Hansı ki rububiyyəti, uluhiyyəti və ad və sifətlərin yaxşı dərindən bilməsidir. Bu şəkildə. Bu şəkildə. Yəni Allahla bağlı olan elm xüsusi. Allah Teala hər şeyə qadirdir. Allah Teala arşın üzərindədir. Allah Teala yəni göyləri və yerləri yaradı. Bu şəkildə rububiyyət, uluhiyyət və ad və sifətlər. Və aleykumussalam və rahmatullah. Yox, hansısa bir ona urudu ticara deyilir. Məsələn, evdir, maşındır, bağdır. Bunlara zəkat düşmür. Yalnız və yalnız sən onun ticarətini iləyərsən. Onun ticarətini iləyəndə düşür. Məsələn, insan var, maşın alveri eləyir. Alqı satqı. Yəni, şək yoxdur ki, onun ucu artıq zəkatı düşür. Ümumən baxılır əlindəki pula, ümumən mala və hesablanır, ilin axırında verilir. Və həmçinin ev, həmçinin bağ alveri eləyir, alır satır, onun zəkatı düşür. Amma belə, yəni, ümumən bağdır, alış-veriş eləmirsənsə, satış eləmirsənsə, onun zəkatı düşmür. Və aleykumussalam və rəhmətullahi və barakatuhu. Zöhr namazından sonra, yəni zöhr əzanından sonra, sübh əzanından sonra əgər məscidə girdinsə, birinci, yəni sünnəti qılırsan, fəcrin sünnətini qılırsan. Bu fəcrin sünnətini qıldınsa, sənin boynundan məscid, yəni təhiyyətül məscid, məscid salamı olan namaz sənin boynundan düşür. Əslində, təhiyyətül məscid, məscidə girən namaz vacibdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir nəfər cümada gəldi, oturdu. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, Əsalliyyətə namaz qıldın mı? Deyir, yox. Deyir, dur, namazı qıl. Namazı qılmalısın. Əgər ümumən əzandan sonra girdinsə, amma zöhrün sünnətini qılmağın sağ kifayətdir. Bu daha əfsəldir. İnsanlar var, məsələn, birinci təhiyyəti qılır, sonra zöhrün sünnətlərini qılır. Yox, yəni birinci girdinsə, zöhrün sünnətlərini qılırsan, sonra yəni artıq təhiyyətül məscid sənin boynundan düşür. Çünki ən əfsəl əməl sünnəyə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin şəriyyətinə, sünnəsinə uyğun olan əməldir. Ondan sonra yəni başqa əməllər
Yani ondan sonra eğer savab istiyorsansa, çoxaltmak istiyorsansa, ondan sonra ne kadar istesen ümumən namaz kıla bilersen. Bir de istisna var ki, insan mesela Kabe'ye girende, o da məsciddir, eğer tavaf eləmək istəyirsə, birbaşa tavaf eləyir, birbaşa tavaf eləyir. Ve oturmak istəyirsə, iki rəkat namaz kılır. Aleyküm selam ve rahmetullahi ve barakatu. Ləcinə fətvası var ki, ümumən yani qadağanlar ve emirler hikmeti bilinsə də və bilinməsə də biz emirleri yerine yetirməliyik və qadağanlardan çəkinməliyik. Amma yox, elhamdülillah, onun hikmətini bilsək, artıq deyir ki, yəni bu bir fəzilətdir, elmimizin artmasıdır. Amma bilməsək də bu bizim elmimizin naqisliyidir. Elhamdülillah, yəni əla kulli hal müsəlman Allah Teala hansısa bir əmri gəldisə təslim olmalıdır və bilməlidir ki, hansısa bir əmir verilibsə, onda xeyir var. Hansısa bir qadağan olubsa, həmçinin orada bir zərər var. Amma İbn Qeyyim rahimehullah gətirir və həmçinin Abdülkərim Xudeyri rahimehullah hafizahullah, yəni o da böyük alimlər, o gətirir, hikmətlərindən gətirir ki, yəni əqiqin kəsilməsi, yəni oğlan xeylağına iki qoyun, iki qoç kəsilməsi, qız xeylağına bir qoyun, bir qoç kəsilməsi onu göstərir ki, yəni kişi, yəni qadından üstündür, fəzilətlidir. Çünki 4 dənə şeydə Allah Teala yəni kişini fəzilətli eləmişdi. Məsələn, mirasda qadın bir pay götürürsə, kişi iki pay götürür və həmçinin şəhadətdə, yəni kişinin bir şəhadəti qadının iki şəhadətinə bərabərdir. Və həmçinin azad etməkdə itq deyirlər buna. Və dördüncüsü də aqiqa, yəni qoyun kəsəndə və ya da qoç kəsəndə kişiyə iki, qadına bir. Bu da onu göstərir ki, fəzilətini bildirir. Onun hikməti odur ki, kişi qadından fəzilətlidir.